Necə ingilis dilini öyrənmək lazımdır? O insanın heç pedaqoji bacarığı yoxdur. Məsələn, mən xaricdə olsaydım, o insan və ya da xaricdə olsaydı, əlimizdə resurs yoxdursa, vaxtımız yoxdursa, normal yolda gedəndə də biz ingilis dilini öyrənə bilərik. Özüm istifadə etdiyim metodları sizə deyəcəm. Hazırda da mənim həmin o application-dan tapdığım insanlarla bugünə qədər də mən dostluq edirəm. Hər vaxtınız xeyir olsun. Ümid edirəm hər biriniz yaxşısınız. Videonun adından göründüyü kimi mövzu ingilis dilini öyrənməklə bağlıdır. İkinci hissəsini çəkirəm. Keçək videoya, necə ingilis dilini öyrənmək lazımdır. Çünki ətrafımıza görürük ki, hamı danışır, hamı öyrənir, hamının nəyə görəsə ehtiyacı yaranır və öyrənir. Amma onunla da nəzərə alaq ki, yəni gec olmadan bunu başlamaq lazımdır. Lap indi vaxtı da olmasa və yaxud da ki, indi heç lazım da olmasa, yenə də biz öyrənək, vaxtı gələndə bizə hazır tapılmış kimi olsun. Və öyrənməkdə sizə nələr kömək olacaq, o barədə də sizinlə danışmaq istəyirəm. Amma onu demək istəyirəm ki, mənim indi dediyim məlumatlar da, birinci videoda da dediyim məlumatlar sırf ingilis dilini general English üçün, belə deyim, danışıq səviyyəsində, danışıq üçün, gündəlik istifadə üçün, akademik IELTS-a hazırlaşmaq yox. Bu iki videolar əsasən ingilis dilini başlamaq, necə öyrənmək barəsindədir. Çünki normal olaraq ingilis dilini öyrənməyə başlayıb, general English-i bitirəndən sonra keçmək lazımdır IELTS-a hazırlaşmağa. Mən də indi bu iki videoda sizə onu yollarını göstərirəm. Birinci üsul nədən ibarətdir? Düşünməyin ki, yəni mənim yaşım çoxdur, biraz öyrənmək çətin gəlir mənə, işlərim çox olur, çatdıra bilmirəm, vaxtım yoxdur və yaxud da ki, hələ ki birinci kursam, gələcək kurslarda öyrənərəm. Yəni, bunun bir vaxtı yoxdur. İstənilən vaxt bunu öyrənmək olar, tam da rahat üsullarla. Fikirləşməyin ki, ingilisini öyrənmək o deməkdir ki, bütün günü kitablarla məşğul olmalıyam, yəni oxumalıyam, baxmalıyam, qulaq asmalıyam. Yox, bu elə bir məsələ də deyil. Çünki istənilən vaxtda, birinci videoda dediyim kimi, ingilis dili mühiti yaratmaq lazımdır özümüzə. Bu ingilis dili mühiti necə yaranır? Çox adamın ətrafında ingilis dilli bir insan yoxdur ki, bizə kömək eləsin və gündəlik danışığımızda da onunla danışaq, praktis eləyək. Lap olsa da o xarici insan sırf bizə ingilis dili öyrətsin deyə işin gücünü atıb bizə vaxtını sərf eləməyəcək də. Və yaxud da ki, o insanın heç pedaqoji bacarığı yoxdur deyə bizə ingilis dilini öyrədə bilməz. Xarici biri bizdən istəsək ki, Azərbaycan dili öyrədək ona. Biz ona danışıq dilini öyrədəcəyik də, çünki qramatikanı heç özümüz də çox yaxşı bilmirik deyə, tam dərindən bilmirik deyə, ona danışıq, gündəlikdə istifadə olunan və yaxud da ki, hansı sözlərdən istifadə eləməklə tez öyrənmək olar, onları öyrədə bilərik. O xaricidə bizə elə bir şey öyrədəcək. Bəs bunu necə sürətləndirə bilərik? İngilis dilində düşünməklə. Bu düşünmək çox gözəl bir prosesdir. Necə olur, necə baş verir? Yolla gedirik, istənilən bir hadisə baş verir. Yaxşı, pis hadisə fərq eləmir. İstənilən bir hadisə baş verir ətrafımızda və biz də o hadisəyə baxaraq özümüzdə fikirləşirik ki, yolun kənarında kimisə köməyə ehtiyacı var. Biz də avtobusla gedirik. Biz fikirləşə bilərik ki, məsələn, mən xaricdə olsaydım, o insan və ya da xaricdə olsaydı, mən ona yaxınlaşıb ondan necə köməyə ehtiyacı olub-olmadığını soruşa bilərdim. Və bunu özümdə analiz edirəm, cümlələr qururam, özüm-özümlə danışıram. Belə-belə-belə-belə, yəni ingilis dilində fikirləşirik, ingilis dilində beynimizdə danışırıq və bu bizə çox kömək olur. İngilis dili mühiti də belə yaranır özümüzdə. Yəni, heç bir əlimizdə resurs yoxdursa, vaxtımız yoxdursa, normal yolda gedəndə də biz ingilis dilini öyrənə bilərik. Deyək ki, hər hansı bir hərəkətin, hər hansı bir actionın adını bilmiriksə, telefonda baxıb, həmin sözü tərcümə eləyərək və yaxud da ki, başqa bir cümlələr istifadə eləyərək onu ingilis dilində təsvir eləyə bilərik özümüzdə. Növbəti dəfə həmin bir şey, proses baş verəndə, həmin hadisə baş verəndə biz yenə də o yoldan keçəndə fikirləşəcəyik ki, mən keçən dəfə bunu görmüşəm və bu hadisə baş verəndə belə bir reaksiya verərdim və belə bir sözlərdən istifadə edərdim, cümlə qurardım. Nəticədə də biz artıq onu daha yaxşı öyrənmiş oluruq, bu bizim beynimizə yazılır. Birinci üsul budur. Yəni, daim özümüzə ingilis dili mühiti yaratmaq, istənilən vaxt ingilis dilində fikirləşib, analiz eləmək və öz-özümüzə danışmaq üsulu. İkinci üsul nədən ibarətdir? Bir söz öyrənəndə onu cümlənin içində işlətməyi öyrənmək lazımdır. Bu niyə görə lazımdır? Çünki bir sözü öyrənirik və təzə sözdür, biz bunu bilmirik ki, harada necə işlətmək olar. Ancaq tərcüməsinə baxırıq, yəni fikirləşirik ki, yəni kifayətdir bu bizə. Bu belə olmur. Bir sözü bir neçə cümlənin içində işlədərək görürük ki, yəni mənası başqa cür verir. Deməli, bir sözü öyrənəndə onun bir çox mənalarını da öyrənirik və nəticədə cümlədə istifadə eləmək qabiliyyətimizdə inkişaf edir. Bu da çox gözəl bir metoddur.
sözü cümlələrin içində işlətməklə öyrənmək metodu. Bunu siz internetdə də özünüz də eləyə bilərsiniz. Hər hansı bir sözü cümlənin içində işlətmək üçün funksiyalar var. O saytlardan da istifadə edərək yararlana bilərsiniz. Üçüncü metod dinləmə metodudur. Bu, birinci videoda da demişdim ki, radioya qulaq asaraq listeningi inkişaf elətdirmək olar. Amma bu videoda başqa cür metod deyirəm sizə. Baxaraq eşitmək qabiliyyətimizi inkişaf etdirmək, həm də ki, bəzi bir mövzular var ki, onlar barəsində də bizim məlumatımız olmağı çox gözəl bir şeydir. Həm dünya görüşümüzü sərf eləyir, həm də ki, listening qabiliyyətimizi inkişaf elətdirir. Özüm istifadə elədiyim metodları sizə deyəcəm və bir çox verilişlərin də sizə referansını verəcəm. Bu verilişlərdən biri investorlar oturur və hər hansı bir insan gəlir, öz biznesini onlara təqdim eləyir. Nəticədə də həmin investorlardan öz biznesinə invest eləməyi onlara məcbur edir. Amerikada yoxsa UK-də idi bu veriliş. İndiyə qədər də davam edir o. Bu bizə necə kömək eləyir? Hər hansı bir xarici ölkəyə gedəndə və yaxud da ki, hər hansı bir ingilis dilində dərsimiz olanda prezentasiyalar hazırlayarkən onu present eləmək qabiliyyətimiz olmalıdır. Bu present qabiliyyətimiz olmayanda biraz çəkinirik və yaxud da ki, sırf ingilis dilini bilsək də ingilis dili bacarıqlarımız çox olsa da bunu biz prezentasiyada görürük ki, heç də bu düşündüyümüz kimi olmur. Yenə də deyirəm, IELTS skoru da yüksək ola bilər və yaxud da ki, onun ingilis dili bacarığı da çox güclü ola bilər, yazı qabiliyyəti də güclü ola bilər, amma danışıqda və yaxud da ki, hər hansı bir mövzu üzərində danışanda onun bacarığı tam inkişaf eləməmiş ola bilər. Bu, təbii ki, normaldır. Bunu da inkişaf elətdirməyin yolları var. Həmin o yollardan da biri də dediyim kimi, bu kimi verilişlərə baxmaq lazımdır. Nəticədə mən onu öyrənirdim ki, hər hansı bir auditoriya qarşısına çıxanda və yaxud da ki, gələcəkdə mən təhsil aldığım universitetə prezentasiya eləyəndə necə eləməliyəm bunu, insanları necə manipulyasiya eləməliyəm, onları necə öz ideyama inandırmalıyam. Bu kimi bacarıqlar da çox gözəl xidmət edir ki, bizim ingilis dilimizi daha sürətli öyrənək. Qarşı tərəfin dediyi məsələlər isə bizə necə kömək edir? Onlar da tutaq ki, deyirlər ki, mən $50,000 sənə verirəm və nəticədə 20%-nə, 15%-nə mən onun şərik oluram. Burada da mən fikirləşirəm ki, rəqəmlər barəsində də analiz edirlər, orada calculation gedir və yaxud da ki, biznes planlara baxırlar, eləyir, biznes modellərini də baxırlar. Nəticədə çox gözəl bir veriliş alınır. O verilişlərə baxaraq da mən çox inkişaf elətdirirdim öz listening qabiliyyətimi, həm də ki, prezentasiya qabiliyyətimi inkişaf elətdirirdim. Növbəti bir dinləmək üçün sizə referans verə bilərəm ki, British Council-ın podcastları var, onlara qulaq asmağına. Transkripti də olur və videonun müxtəlif mövzuları da olur. O videolara baxaraq British Council-ın çox gözəl bir podcastları var, onları inkişaf elətdirmək üçün istifadə eləyə bilərsiniz. Başqa bir video, yenə də listening eləyin, amma listeningi eləyəndə nəyə fikir verin? Deyək ki, sizin hər hansı bir mövzuda çox gözəl söz bazavuz var və bu mövzuda siz istənilən qədər danışa bilərsiniz. Bu ola bilər, deyək ki, idman mövzusu, təhsil mövzusu, fashion mövzusu. Amma başqa bir mövzuda deyək ki, artificial intelligence barəsində heç bir məlumatınız yoxdur. Bu barədə nəsə bir prezentasiya eləsəz, çaşıb qalarsınız. Bu barədə heç bir məlumatınız ola bilməz, söz bazavuz ola bilməz. Ona görə bilmədiyiniz mövzular barəsində topiklər tapın və o topiklərə qulaq asmağa çalışın. Oradan çox gözəl sözlər öyrənmiş olacaqsınız. Öz bildiyimiz mövzulara təkrar-təkrar qulaq asaraq görəcəyik ki, nəticədə biz bir şey öyrənmirik də, yəni yerimizdə sayırıq və bildiyimiz mövzulara baxırıq, bildiyimiz sözləri eşidirik, bildiyimiz frazlər, cümlələr qurulur və orada heç bir şey öyrənə bilmirik. Amma başqa bir bizə yad olan mövzular barəsində videolara baxanda orada görürük ki, aha, deməli, mənim bilmədiyim bu mövzuda da çox sözlər var, çox fikirlər var, cümlələr var. Bundan da çox gözəl bir yol kimi istifadə eləyib listeningimizi inkişaf elətdirə bilərik. Başqa bir məsələ, mənim həmişə tövsiyə gördüyüm prezidentlərin və yaxud da ki, prime ministerlərin, istənilən tanınmış insanların farewell çıxışı və yaxud da ki, inaugurasiyasına qulaq asmaq. Bu çox gözəl bizə listeningimizi inkişaf elətdirməyə kömək eləyir. Necə kömək eləyir, deyim sizə. Prezidentdir, öz xidmətini qurtardıqdan sonra böyük bir auditoriya qarşısında bu illər ərzində nə elədiyini deyir və insanlara necə kömək elədiyini, insanlardan ona gələn məktubları necə qarşıladığına ümumi olaraq orada danışır və
bu mövzulardan da mən nələri öyrənirdim. Çox emosional çıxışlar eləyirlər, bəzən onlar kövrəlirlər, bəzən də sevincli halda auditoriyanı şənləndirirlər və daha da inanclı gələcəyə doğru səsləyirlər. Ondan sonra gələn başçılara da, ondan sonra gələn idarəçilərə də tam gücləri ilə inanmağı və onlara dəstək olmağa çalışırlar, çağırırlar. Və bu da çox gözəl bir mövzudur ki, bizə istənilən vaxt, istənilən sahədə nəsə bir mövzu olanda bizim danışmağımız üçün çox gözəl söz bazası verir bizə. Yenə də deyirəm, qulaq asın farewell çıxışlarına və yaxud da ki, inaugurasiya çıxışlarına mütləq baxın. Debatlara da baxın. Bu sizə çox gözəl bir metoddur. Çox tez bir zamanda sizin ingilis dilinizi inkişaf elətdirməyə kömək olacaq. 4-cü üsul öyrənərək öyrətmək metodudur. Bu mən bunu necə eləyirdim? Dediyim kimi, radiolara qulaq asırdım. Həmin radiolarda chat hissəsi var idi və o chatda da kim ki ingilis dilini öyrənməyə təzə başlayır və yaxud da ki başlayıb amma inkişaf elətdirmək istəyir, həmin insanlar bir-birlərini tapırdılar, partnership qururdular orada, speaking partner olurdular və bu da çox gözəl effektiv metoddur. Həm dostluq qazanırsınız oradan, həm də ki ingilis dilinizi inkişaf elətdirirsiniz. Bu mənim öz şəxsi təcrübəmdəndir. Hazırda da mənim həmin o application-dan tapdığım insanlarla bu günə qədər də mən dostluq eləyirəm və 2 nəfər var ki, həmin o insanlar ingilis dilini öyrənməyimdə çox kömək olmuşdu. Bir nəfər Çindən idi, bir nəfər isə çox uzaqdan idi, Guatemala-dan. Həmin o iki insan da hazırda da mənim dostluğumdadır və onlarla çox gözəl bir dostluq münasibəti var. Onlar mənə öyrədirdilər başlıqda, amma onların bildikləri biraz məndən çox idi. Mən onlardan istifadə edirdim, onlar mənim biliyimdən istifadə edirdilər, bir-birimizlə bölüşürdük, çox gözəl bir aura yaranırdı. Hər gün o application-a girməyə səbəb yaranırdı ki, mən ingilis dilində danışacağam və həmin insanlarla ünsiyyət quracağam. Təzə-təzə öyrənən adamın motivasiyası biraz çox olur ki, kimsə başqa bir xarici dost tapanda biraz da sevinirik ki, motivasiyamız qalxır ki, sırf o insanla daha da yaxşı danışaq deyə daha çox öyrənirik. Bu da çox gözəl metoddur, özüm də istifadə eləmişəm. Kim ki istifadə eləyir, daha yaxşı. Yox, kim ki istifadə eləmirsə və yaxud da ki adını bilmirsə proqramların rəydə yazsın, onlar üçün də göndərərəm mən proqramları. Bir məsələ var ki, mən sizə deyirəm ki, məsəl üçün bu verilişlərə baxın, bu kimi topiklərdən istifadə edin, baxın. Amma mən fikir verirsinizsə demirəm ki, filan verilişin adını yazıram, buna mütləq baxın. Nəyə görə? Çünki kimsə ola bilər ki, indi öyrənmə mərhələsində də hər hansı bir seriala baxır və yaxud da ki, TV serisə baxır və mən dediyim metodu da istifadə eləmək istəsə qarşılıq yaranar. Amma ki, kim istəyirsə rəydə bildirsin, mən fərdi şəkildə onlara göndərə bilərəm ki, dediyim bütün mövzuların hərəsinin öz verilişləri var, verilişlərinin adlarını və yaxud da ki, linklərini sizə göndərə bilərəm. Kim istəyirsə rəydə bildirsin. Bu qədər, ümid edirəm bu videoda sizə faydalı oldu və yetəri qədər bir baza topladınız özünüz üçün, motivasiya da aldınız. Kim ki ertəliyirdi, sonra öyrənərəm və yaxud da ki, gecdi artıq mənim öyrənmək üçün biraz çətin olar. Heç də elədir, bu dediyim metodlardan istifadə edərək başlayın. Çox əminəm ki, sizə xeyri olacaq və inkişaf elətdirərsiniz. Uğurlar hər birinizə, növbəti videolarda görüşənəyik. Hələlik.